Qocalmanı sürətləndirən infeksiya aşkar edilib. Malyariya immun hüceyrələrində DNT zədələnməsinə səbəb ola bilər. Bu təsir xroniki xəstəliklərin inkişafına və sürətlənmiş yaşlanmaya kömək edə bilər. Bu barədə American Journal of Human Genetics jurnalında dərc edilən araşdırmada qeyd olunub. Vurğulanıb ki, telomerlər təkrarlanan DNT ardıcıllığının bölgələridir. Onlar xromosomların uclarını bölünmə zamanı zədələnmədən qoruyurlar. Bədəndəki hər hansı bir hüceyrə bölündükdə telomerlər qısalır. Bu proses yaşlandıqca təbii olaraq baş verir. Yeni araşdırmada isə elm adamları Afrikanın etnik cəhətdən müxtəlif bölgələrindən olan Tanzaniya, Bosnava, Efiopiya və Kamerundan olan 1818 yetkin insanın qan hüceyrələrinin DNT-sini təhlil ediblər. Məlum olub ki, malyariya xəstəliyinin yayıldığı ərazilərdə yaşayan insanlarda ağ qan hüceyrələrindəki telomerlər daha qısa olur. Ən qısa olanlar Kamerunlular, ən uzunları isə Bosnavalılar arasında olub. Alimlər qeyd edir ki, telomerlərin qısalmasının səbəbi malyariya zamanı qırmızı qan hüceyrələrinin, yəni eritrositlərin məhv olması ola bilər.